Leyla redaktoru ilə mübahisə edib işdən çıxandan bir müddət sonra müstəqil fəaliyyətə başlayıb. Yəni freelanslıq edir. Freelans ingiliscədə müstəqil çalışan deməkdir. Freelans jurnalist olmaq hər hansı medianın ştatlı işçisi olmaqdan peşə fəaliyyətində heç nə ilə fərqlənmir. Hər ikisi üçün jurnalistikanın təməl prinsipləri olmazsa olmazdır. Hər ikisi üçün informasiya əldə etmək azadlığı həm yerli, həm də beynəlxalq qanunvericiliklə qorunur. Freelansların istədiyi vaxt, istədiyi media ilə çalışmaq imkanı varsa, ştatlı işçinin yalnız bir media qurumu qarşısında öhdəliyi var. İkincinin konkret iş yeri olduğu üçün jurnalist vəsiqəsi də var. Freelanslar isə müxtəlif yerli və beynəlxalq media ilə əməkdaşlıq etsələr də bəzən jurnalist vəsiqələri olmur. Bu da onlara işlərini görərkən bəzən qanunsuz məhdudiyyətlər yaradır. Leyla COVID-19 pandemiyası ilə bağlı rəsmi brifinqdə iştirak üçün müraciət edir və imtina alır. Ona sizin jurnalist vəsiqəniz yoxdur deyilir. Leyla yaşadığı ölkənin qanunlarını xeyli incələyir. Nə vəsiqə sözünə, nə də onun vacibliyinə rast gəlir. Rəsmi qurumlarla telefonla danışanda vəziyyət fərqli olur. Sizinlə danışan filankəs jurnalistdir deyəndə sənədsiz də jurnalistə informasiya verilir. Azərbaycanda informasiya əldə etmək azaddır. Konstitusiyanın 50-ci maddəsi və informasiya əldə etmək haqqında qanun hər bir Azərbaycan vətəndaşını peşəsindən asılı olmayaraq bu hüquqla təmin edir. Maddə 50. Məlumat azadlığı. Hər kəsin istədiyi məlumatı qanuni yolla axtarmaq, əldə etmək, ötürmək, hazırlamaq və yaymaq azadlığı var. İnformasiya əldə etmək haqqında qanunun da məqsədi məlumat əldə etmək hüququnun sərbəst, maneəsiz və hamı üçün bərabər şərtlərlə təmin edilməsidir. Bu qanunla təkcə jurnalistlər yox, vətəndaşlar da ictimai vəzifələrin icrasına nəzarət edə bilər. Leyla qanunları da əlavə edib rəsmi quruma yenidən məktub yollayır. Bu dəfə müsbət cavab alır. Leyla brifinqdə Gündüzlə qarşılaşır və öyrənir ki, həmkarı Səhiyyə Nazirliyindən 2 aydır məlumat ala bilmir. Gündüz modul tipli xəstəxanalarla bağlı araşdırma edir. Telefonlarıma əksər hallarda cavab verilmir. WhatsApp-da da oxuyub cavablamırlar. Sorğu göndərməyi sınamısan, cavablamasalar məhkəməyə verə bilərsən. Necə? İnformasiya əldə etmək haqqında qanuna əsasən sorğu belə tərtib edilir. Sorğu anketində informasiya sahibinin adı, ünvanı, informasiya sorğucusunun adı, ünvanı, e-maili və hansı medianı təmsil etdiyi qeyd olunmalıdır. Adətən jurnalistlər qanundan çıxarış edərək informasiya sahiblərinə sorğuya cavab verilmə müddətini də xatırladırlar. İnformasiya sorğusu ən qısa müddətdə cavablanmalıdır. Bu müddət 7 iş gününü aşa bilməz. Təcili xəbərdirsə sorğuya dərhal, bu mümkün olmadıqda 24 saatdan gec olmayaraq cavab verilməlidir. Üstəlik, sualın cavabı araşdırma tələb etmirsə və sualların sayı azdırsa, jurnalist zəng edərkən ona şifahi cavab verilməlidir. Qanunda deyilir ki, əsas prinsip informasiya sorğusunun ən qısa zamanda və ən münasib üsulla təmin edilməsidir. Epizodun sualı. Jurnalist ictimai yerdə çəkiliş edərkən polis ona işini dayandırmağı tələb edir. Bu halda o necə davranmalıdır?